Siyasətin izahlı lüğəti efirdədir. Dövlət başçısı Suriyanın ərazi bütövlüyünün və unitar quruluşunun qorunub saxlanılmasının vacibliyini vurğulayıb. Unitar dövlət quruluşu nədir? Sualımızı Siyasi Elmlər üzrə fəlsəfə doktoru, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin baş məsləhətçisi Mətin Məmmədli cavablandırır. Unitar dövlət quruluşu bütün dövlət hakimiyyətinin mərkəzləşdirilmiş şəkildə təşkil olunduğu və idarə olunduğu bir idarəetmə formasıdır. Bu modeldə ölkə vahid bir hüquqi sistemə malik olur və yerli idarəetmələr mərkəzi hakimiyyətin nəzarəti altında fəaliyyət göstərir. Unitar dövlətlərdə bölgələrin və ya vilayətlərin xüsusi muxtariyyəti və qanunvericilik hüquqları yoxdur və əsasən mərkəzi hökumətlə tabe olurlar. Unitar dövlətin üstünlükləri arasında idarəetmənin səmərəliliyi, vahid qanunvericilik və siyasi sabitlik göstərilə bilər. Siyasətdə əsas sual deyil, ona tapılan cavabdır.